Jurnalist Coşkun İldaroğlu hər gün qızını dərsdən götürüb evə gedirdi. Amma bu dəfə istiqamətini dəyişib polis idarəsinə yollanır. 19 yanvarda keçirilən mitinqdə iştirak etdiyi üçün onu Nəsimi rayon polis idarəsinə çağırıblar. Bir siyahı var, o siyahıya uyğun çağırır. Özü də ağzından bir söz qaçırdı ki, deməli, telefon nömrələrlə çağırılır. Hətta belə bir ifadə işlətdi ki, telefon nömrələrlə çağırılır. Mən dərhal bunun mitinqlə bağlı olduğunu güman elədim. Düşündüm ki, dərhal mitinqlə bağlıdır. Yəni, belə elə bir böyük həyəcan yoxdur. Çox normal yanaşıram. Yəni, hansı ölkədə yaşadığımızı bilirik. Hətta mən qızımla gedirəm. O da hansı ölkədə yaşadığımızı bilir. Bilir ki, necə olur, hansı təhlükələr bizi gözləyir, hansı şərtlər altında yaşayırıq. O da bu şeyləri bilir. Narahat olmayı yaxşı oldu. Yaxşı oldu. Dağlarının başı qardır, ağ örpəyi buludlardır. Böyük bir keçmişin vardır, bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin. Nasıl şahit? Bunların qarşısından qaçmaq bizim kitabımızda yoxdur. 19 yanvarda Milli Şura Mehman Hüseynova Azadlıq, Siyasi Məhbuslara Azadlıq şüarı ilə miting keçirib. Miting iştirakçıları bloger Mehman Hüseynovun həbs müddətinin bitməsinə 2 ay qalmış, onunla bağlı yeni cinayət işinin açılmasına etiraz ediblər. Etiraz aksiyası Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılıb. Mitingdən sonra Bakı Şəhər Baş Polis İdarəsinin yaydığı məlumatda etiraz zamanı ictimai asayişin pozulmadığı qeyd olunub. Amma yanvarın 22-sində idarənin şəhər prokurorluğu ilə birgə məlumatında qeyd olunub ki, mitingdən sonra iştirakçıların bir qrupu qanunsuz küçə yürüşünə cəhd ediblər. Hüquqşünas Xalid Ağalıyev deyir ki, mitingdə iştirakı görə vətəndaşların çək çevrilməsi onların sərbəst toplaşmaq, ifadə azadlığına müdaxilədir. O, polisə çağırılan şəxslərə bir neçə tövsiyə verir. Onlar yazılı çağırış göndərməlidirlər. Vətəndaşlar da belə bir çağırışın onlara göndərilməsini və həmin çağırılmanın səbəbi ilə bağlı da səhih informasiyalar tələb etmək hüququna malikdirlər. Polis bunu onlara verməlidir, bu normalara əməl etməlidir. Etmədiyi halda vətəndaşın bu çağırışdan imtina etməsi də onun haqqıdır. Əgər vətəndaş görürsə ki, onun çağırılması üçün prosesual əsaslar mövcud deyil, amma bunun eyni zamanda heç bir məhkəməsi qərarı olmadan onun ərazi üzrə harada olması barədə informasiyaları mobil telefonun nömrəsi vasitəsilə müəyyən edilib və bu informasiyaları məhkəmə qərarı olmadan mobil operator polisə veribsə, bu halda deməli vətəndaş müraciət edə bilər, məhkəməyə müraciət edə bilər. Təkcə Coşkun Eldaroğlu yox, mitingdə iştirak edən onlarla şəxs sosial şəbəkələrdə polisə çağrıldıqlarını qeyd ediblər. Onlar şübhələnirlər ki, istifadə etdikləri mobil operatorların köməyi ilə polis onların mitingdə iştirakını müəyyən edib və telefon nömrələrini əldə edib. Beş, mitingə görə zəng vurmuşsunuz yəqin, yox, nə miting. Yaxşı-yaxşı, sağ olun deyib, dəstəyə yazsın. Deməli, Lənkəran polis idarəsindən 2 gündür zəng edib, zəhləmi töküblər. 18-19 yanvarda harda olmuşu soruşurlar. Amma herhalde dediğim gibi o çağırışı tələb edə bilərsən. Bir də qoy sənə təqdim eləsin onu. 102-yə də mütləq məlumat verir. Orada heç bir şey yox. Jurnalistlə polisin söhbəti 15 dəqiqə çəkir. Polis idarəsinin Salih adlı əməkdaşı ondan mitingdə iştirakının səbəbini soruşub. Mənə elə birbaşa siz niyə getmişdiniz mitingə? Sizin mövqeyiniz bizə maraqlı deyil, siyasi mövqeyiniz, ancaq bilmək istəyirəm niyə getmişdiniz? Mən də jurnalistəm. Kimlə getmişdiniz? Soruşurdular, o adam mövqeyi nədir belə, yəni mövqeyi yox, yəni ki, niyə gedib o? Mən bildiyim, yəni özümə aid suallara cavab verdim. Harada qeyd etdiyim, hətta nə vaxt doğulmuşam deyə belə bir suallar verdilər. Amma məqsədini gizlətmədilər, kobud danışmırdılar, sadəcə sual verilə mən cavab verirdim. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ölkədə işləyən mobil operatorlarla əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab vermədilər.